Astarada rayonun Kicəbə qəsəbə sakini 29 yaşlı Şamxal Həsənzadənin dənizdə nəzarətsiz ərazidə çimərkən batması ilə bağlı Fövqəladə Hallar Nazirliyinə məlumat daxil olub. Dərhal əraziyə Nazirliyin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin xilas ediciləri gələrək axtarışa cəlb olunub. Axtarışlar gəncin batdığı yerdə, eləcə də dənizin 1 kilometr məsafədəki ərazisində aparılıb. Soyundu, plavka ilə düşdü suya. Bu qədər getmişdim, mən dalınca getdim. Getdim, keçdim, onu getdim qabağa. Orası ondan bir 50 metr qabağa gedəndən sonra su çatırdı çənəma. Dedim ki, tuzumu təmizləyim, qaydım dala. Dala qaydanda oğlan qışqırdı, onun yanında olan adamlar qışqırdı. Deyə o dükən yuxarıda mağazin ki var, onun səsini eşitdim. Mən də eşitdim, oji ona çatanda gördüm, su buradandır. Oğlan yoxdur. 29 yaşlı Şamxal Həsənzadə nişanlıydı və payızda toyu olacaqdı. O da çimib. İndi ondan sonra axtarış gedir, dünəndən elə millət hamısı küçədədir, bu hamısı tökülüb gəlib. Axtarış gedir, heç cürü. Yox, subay idi, demək olar ki, nişanlı idi. Daha doğrusu, hətta nişanlısını evdə qoyub, qaynanası qoyub, gəlib, mən deyir, gedim dənizə çimib, qayıdaram. 23 saat axtarışdan sonra gəncin meyti batdığı yerdən 800 metr aralıda tapılıb. Meyit daxili və xarici müayinə olunması üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Lənkəran rayon şöbəsinə təhvil verilib. Elvin Əkbərov, Yusif Kərimli, Xəzər Xəbər.